yol verin vətənin ərən oğluna. Havadan şəhidin qoxusu gəlir. Çiçəklər döşəyin onun yoluna. Vətənə can verən şəhidim gəlir. Səngərə sığmadı qüruru onun. Namərdə göstərdi gücünün qolun. Torpağı almağın tək bircə yolun. Bu xalqa göstərən şəhidim gəlir. Düşmən üzərinə əskər tərk getdi. Zirehli tankını özü məhv etdi. Düşmən talaşlanıb suquta yetdi. General rütbəli şəhidim gəlir. Vətənin ağrılı bu dar günümdə, dayandı zabit tək əskərdən öndə, qorxuda bilmədi onu ölümdə, qəhrəman rütbəli şəhidim gəlir. Adından bəllidir pula dərənin, zəhmi ilə öldüdü yüzün gədənin, vətənin olacaq qədir bilənin, general rütbəli poladım gəlir. Vətənə can verən şəhidim gəlir.